Kitab sərgiləri cəmiyyətdə baş verən ən mühüm mədəni hadisədir. Və eyni zamanda kitab sərgiləri bir bayramdır. Yazıçının, naşirin, xüsusən də oxucuların. Kitab sərgilərində oxucular yeni naşirlərlə tanış olurlar, yazıçılarla ünsiyyətdə olurlar, öz kitablarını sevdiyi yazıçılara imzaladırlar və eyni zamanda bəzən gözəl bir kitabın ərsiyə gəlməsində yazıçılar üçün bir ilham mənbəyinə çevrilirlər. Digər tərəfdən də oxucuların kitab sərgilərində iştirak etməsi milli kitab sənayesinin inkişafına da böyük təkan verir. Ona görə bütün bunların nail olmaq üçün kitab sərgilərində iştirak etmək lazımdır. Mən bütün əziz oxucuları, şəhərimizin eyni zamanda qonaqlarını Bakı kitab sərgisində iştirak etməyə dəvət edirəm.